Salam dostlar, bu gün bir salam dostlar, bu gün bir sparring videomuz olacaq. Cabbar İsmailov bizləndir. Son ölkə çempionatının nə idi? Ölkə üçüncüsü və profesionalda da dağda gedir. Nə olacaq bu gün sparring? Bu gün qan çıxacaq, sümüklər. Bu gün də sümüklər şaqqıldayacaq. Sümüklər şaqqıldayacaq. Nə olacaq? Bu gün sparring. Sümük qırılacaq, yoxsa qan çıxar? Şirər. Daha yaxşı, keçin, keçin. Gəl, şdiri, şdiri, şdiri. Qalxdıq, nə oldu? Şirəm yoxdur, şirəm tap, şirəm, şirəm. Şirəm yoxdur, şirəm. Bir biz taxın da, şirəm. Hə? Şdiri, şdiri, şdiri. Çək, çək. Kesin yerini tutun. Həy, tut yerini. Davay, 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 iştiri, iştiri, iştiri. Hazırlaşın. Belə mən burada durum ki, davaza çıxməsin. Keç üçüncü və. Gəlin. Sənin bandajın yoxdur. Var. Hə, var. Bandaj var, kapa var, şiləmbiz yoxdur. Problem yox. Neybi yox. Xoşun, buradan aşağı vurmuruq, boyun arxasına vurmuruq. Başqa hara vurmuruq? Baldan. Söyüş. Yox, hə? Baldan. Keçin küncə. Mənim kimdən ödən bankalı. Keçin küncə. Box. İştə, iştə, iştə. Axırıncı dəqiqə işləyirik. İşləmək lazımdır. İşləmək, işləmək, işləmək. Səkkiz round olacaq, ha, sparing. Bəlkə 10 olsun. İyirmi saniyə, konsovka, tem. Siz yox, ha, sizinlə də öyr. Baş, qarın. Qalmırıq ayaqda bir yerdə. Sürətə vurmaq lazımdır. Hə, baş qarın, bax belə. Sonra ondan, sonra bir dənə də sol baka, oy başa. Bax, uşaqlar, dincəlin, siz işləyirik, işləyirik. Qarşılamaq lazımdır, ancaq bağlanmaq yox, qarşılamaq. Açıq vurma cavab var, işlə, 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 işlə. Qrand. Bağlı, bağlı, bağlı. Kullanma, kullanma, kullanma. İşte, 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 işte. Axırıncı dəqiqə. İşləyirik ayaqlarda, işləyirik. Getdi, 15 dənə burpee. Burpee. 15 dənə, 15 dənə, başladıq. Hamı, davay, hamı, getdi. Cəl, bir az, cabbar, cəl. Sən qoca almamısa. Qarşıla da, qarşıla, sizlə gələndə qarşıla. Əks hücum lazımdır, əks hücum, hə, əks hücum lazımdır. 20 saniyə, əks hücum, biraz... Təzyiqi qaldırmaq lazımdır, təzyiqi qaldırmaq. Hə, baxmayaraq ki, birinci round, təzyiqi qaldırmaq lazımdır, 10 saniyə. Təzyiq, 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 hə, təzyiq. Konsovka. Konsovka yoxdur, konsovka. Bax, bax, dincəlin. Saxlama, yox, sax. Tullanırıq 15 dənə yuxarı.
Dizləri qaldı. Dizləri qaldı. Ay sağ ol. Hara getdi o biz uşaqlar? Hamı yoxdur burada. Hara getdilər o biz? Balaca hara getdi balaca uşaqlar? Hə, buradadır, buradadır. Davay, işlə, işlə, işlə. Hə, yox, qalsın, qalsın, yox. Tamaşaçılardan ayıb. Otuzdan oturub durma. Yaxşı, 15 dənə eləyim. Bunu hazır ol. Fasiləni 50 saniyə eləyirik. Box, ikinci round. İkinci round. Davay, təzyiqi qaldırırıq. Tempi qaldırırıq. Amma məsafədən, ağılla, görürük qabağı, işdə cab var, işdə, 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 işdə cab var, davay. Baş, qarın, qarın, baş. Göstər, göstər, pintlər, göstər, göstər, vur, göstər, vur. Davay, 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 işləyirik, işləyirik, işləyirik. Açılıb da, açılıb, vur. Yüngül də olsa vur, zədələmə, amma vur. İşdə, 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 işdə. Cab var, qalma ayaqlarla, qalma. Düz, düz otururuq. Eləyin, daha uşaq var, eləyin. 15 dənə elədiniz, jim eləyirik indi 15 dənə. 15 dənə. Davay, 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 hələ birinci dəqiqədir. Davay, işləmək lazımdır. Yüngül, yüngül, tempi qaldır, tempi qaldır. Gücə vurma, amma sürətə. Yaxına girmə, də çox ara girirsən yaxına, uzaqdan. Hə, uzaqdan, bax belə, orta məsafə, uzaq məsafə. Artır, artır, yox, zərbələrin sayını artır, sən fasilə vermə, artır. Hə, indi pres eləyirik, pres, 50 dənə pres. Hə, ikinci dəqiqə. Qarın yaddan çıxır, korps, korps. Bağlı, bağlı, bağlı. Əllərini salma aşağı. Bağlı, bağlı, bağlı. Bağlı, yox. Bağlı, bağlı. Bağlı işləmək lazım. Necəncədə qədər? İki deyil. Baş bir olsun. Qalma, yox. Qalma, qalma, qalma. Qalmaq, bir saniyə də qalma qabağında. İşte, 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 işte. Yo, yüngül yüngül zərbələr atmaq lazımdır. Sən dayanma, blok. Hə, at, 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 davam elə, hə, at, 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 yenə, yenə, davam elə, davam elə, davam elə, aşağı vurma çox. Yox, atmaq lazımdır, atmaq, hə. Yenə, davam elə, diğer bir dəyiş bir də. Hə, stoykasını dəyişdi, bax, görsən, sola xaya keçdi. Hə, elə bir nova. Axırıncı dəqiqə. Qalma, cavab var, qalma, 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 cavab ver. Zərbə ilə kəs hücumunun qabağını. Getdik. İkinci patxot. Presi qutaran kimi başlayırıq. Burpidən başlayırıq. İkinci patxot. Davay, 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 işləyirik. 30 saniyə, 30 saniyə. Atır, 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 qalma, qalma. Kansovka temp, kansovka, kansovka, davay, kansovkanı götürürük, hə? Kansovkan temp, sürət, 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 sürət. Bax. İkinci round qutardı. Bax.
Onları niyə çəkirsən? Cabbarı çəkir, bu boyda canlı əfsanə durub burada. Bu boyda canlı əfsanə durub burada. Necədir? Gedir. Gedir, nətərdir? Hə, bomba kimi. Cabbar heç kimlə qorxmur. Kimlə istəyirsən sparing eləyir, kimlə istəyirsən döyüşür. Nə vaxt baxırsan zaldadır. Səhər, axşam, günorta. Hazırlaşın. Davay, üçüncü round başladı. Bax. Yüngül-yüngül, hə, bax, keçdin sağına, soluna, yüngül, ayaqlar yumşaq, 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 bax, elastik olmaq lazımdır. Keç sağına, soluna, qabaq əl tərəfə fırlan, dəyişir. Gözlə, tələsmə, çıx vur, gözəri batsın, çıxıb vur. Hə, çıx vur, yox, çıxıb. Arxaya gedmə, çıx vur. Çıx vur, açıqdır, qabaq əlini salıb, hə? Bir də, ay sol, təkrar edəcəm, təkrar. İşdə. İkinci dəqiqə iştirik, aç, sabah belə iştirik, əlbi salma. Salma, qabaq əli qaldır, iştə ayaqlarda. İştə yox, qalma, qabağında qalma, iştəmək lazımdır, ayaqlarda iştəmək lazımdır. Öyrəşdirmə ayaqlarda qalmaq özü iştə. Davay, iştiri. Qalma, gücdə qalma. Axırıncı dəqiqə. Bitti ikinci parkur. Getdi başladıq 3-ü. Burpee, hə, tez. İştə, zərbə ilə, zərbəsiz qalmır. Korpus yaddan çıxmasın, korpus. Addım dala, vurdun addım dala. Addım dala bir də. Gözlə, indi o hücum eləsin, gözlə. At, tək-tək zərbələr var. Yaxına çox girmə. Qalma, qabağında qalma, yox, qalma qabağında. Hə, bax belə, əks hücum. İşdə, yox, qəbul eləmə o zərbələr. Gör o zərbələri, boşa çıxartmaq lazımdır zərbələr. Addım dala bir də, gözlə, addım dala, hop. Bir də, axırıncı dəqiqə.
30 saniye. Biraz kaldırırız. Tempi kaldırırız biraz. Tempi kaldırırız. Karnı da. 10 saniye. Kan sofka. Tem. Davay. Tem. Süre. Tem. Bir de. Vah. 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 İncelir iyi. 3 kutardı. 3. round kutardı. Ha, niye işlemdi? 3 nedir? 8 round işleyeceği. Otur. Oturmazsın. Yapma. Bir stulumuz var. Bir daha bakmak istiyorum. Su getirin uşağlar, su getirin. Su kimde var? Su. Su getir bir tane su. İçmeyeceğim. He, kimde var getirsin. Gel, gel buraya. Gel. Gel, çık, kalk, evet, kalk yukarı, kalk. Ver içsin biraz da. Tamam. Şu, Cabbar özüne geldi. Şir özüne geldi, koca şir. Gel sana. Hazır ol. Box. 4. round. Sol kere bir gol. Gitti, devam. Tamam. Eşitmedim. Videoda bakarız sonra. Yakin ses çıkmış olur. Artır, artır, artır. Ayakta, ayakta işte sen. Ayakta, ayakta, ayakta. Yok, kalma. Kabul edemez. Her ben bloka kabul edemez. Kafaz atma, kafaz atma. Güzel, düz. Karın, daha böyle. İşte, intihar. He, karın, baş. İşte eliyin, eliyin, işte fırlatma, eliyin. Fırladırdı. İkinci dakika, ikinci dakika. Aç. Hücum eləyəndə çıx vur, çıx vur, ha, gözlə onun hücumunu. Hücum eləyən kimi çıx vur. Hop, çıx vur, ay sol, ha. İndi qarşıla, qarşıla, ha. Əlin üstündən, qabaq əl aşağıda. Təkrar bir də, da, o eləyən kimi. Bir də. Axırıncı dəqiqə. Artırırıq biraz, artırırıq axırıncı dəqiqə. Daha getdi. Sallaşırıq turnikdən. Eləyin, axırıncı pres eləyin, sonra gedin. Davay, davay, artır, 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 artır. Əl yerində, arxa əl çənədə, arxa əl çənədə, çənədən. Ha, va belə çənədən öyrəşdir. Əl baş aşağı salmağı öyrəşdirmə. Ha, arxa əl çənədə va belə burdan qayıt çək. Bir də, bir də, bir də. Vay, yüngül, yüngül çoxlu zərbə. Yüngül, yüngül. Hər hücumda bir dənə zərbəyə güc qoy bəs. O da açıq yerə. Ha. Get, sallaşın gedin. Gedin, turnikdən sallaşın. Axırıncı dəqiqə. Axırıncı dəqiqə bəyəq oldu da. Vaxtdır, vaxtdır, vaxtdır. İkinci. 4. round qutardı. Görsən, qoca şir oturmur. Ayaq üstə bərpa olur. Ay, otur. Ay, sənin ayaq üstə duran vaxtın deyir. Otur. Normal idi, ha?
Hazırlaşın. 5-ci round. Bax. Davay, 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 artır, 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 artır. Sürət, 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 sürət. İşte, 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 işte. Ha, əl üstündən, qarşıla. Overhand vur. Sol atan kimi, sağ mı? Ha. Qabaq əl aşağıdadır, burada. Uzun baka boyu bir dənə sağ mı? Tamam. Tamam bey. Tamam. Harici qonağımız. Davay, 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 davay. Ha. Ha, bir də qarnına da vur, qarnına da. Tamam. Come on. Oh. Oh. Hiss eləmir, oh. Hiss eləmir. Cabbar hiss eləmir. O hiss eləmir. Oh my god. Bu nə zərbədir? Gördünüz? Cabbarın için ikinci dıxaniyası açıldı. Davay. Söndürmək lazımdır o ikinci dıxaniyanı. Sürə. Sürə. Hə, qarına da, qarına da. Addım dala bir də. İkinci dəqiqə, ikinci dəqiqə işləyirik. Qarın, qarın, qarın yox. İşte, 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 işte. Çox aşağı vurma. Qarına da vur, qarına bax. Bir də, bir də, bir də, bir də, bir də, bir də. Addım dala, addım dala. Break, break. Bıçaqlaşmayın, bıçaqlaşmayın. Addım dala bir də. Əlvi salma, əlvi salma. İşte, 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 işte. Axırıncı dəqiqə. Ha, bir də. Qarına vurandan sonra bir dənə də altdan çəniyə. Hə, davay, getdi. Getdi, davay. Sıx, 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 sıx. Hə, 1-2. Hop. Arxasında bir dənə də sağ qarına. Qarşıla da. İşte, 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 işte. Yox, eyni şeyi vurur, ancaq bloka qəbul edirsən. Qarşıla onu. Qarşıla. Nə oldu? Çox oturma, çox oturma, ha. İşte, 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 işte. Axırıncı axırıncı dəqiqə. İşte, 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 işte. Bu zərbələr Cabbara masaj kimi gəlir, o hiss elətdirmək lazımdır. Kansovka, kansovka, tep, sürə. Bir də. Qarşıla, qarşıla. Bax, gəlirik, 5-ci round qutardı. Su istəyir. Gətir, gətir, su ver. Hə, zariyyatka yığır. Görürsən, bu başına su içəndə yox, başına su tökəndə bu zariyyatka yığır. İçirsən? Keç. Hoppa, su. Hazır ol. 6-cı round. Ha, yellənmə, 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 abala. Gedin güzgün qabağında zərbələr işləyin. Baxdı, başladı. Gedin. Yellənmə. Get güzgün qabağına. 1000 dənə düz zərbə. Elə yox, cəl bax, cəl. Yox, girmə, küncə girməz. Buraxırsan, altdan zərbəni buraxırsan. Qarşıla. Məsafəyə çəkilsə.
Əlin üstdən qarşıla baka oyna. Alsan zərbəni. Hə. Qalma ayaqda. Ayaqda qalma. Bir addım bala çəksən boşa çıxacaq onun zərbələri. İşte, davay, artır, artır. Hə, davay. Tim, tim. Sürət, sürət. Partlayır. Qaraciyə. Bir də. Əlin üstdən, bir də. Bir də. Nice, bir də. Bir də, bir də, bir də. Bax, o hücum eləyən vaxt qarşılamaq lazım. İkinci dəqiqə. O zərbə atan vaxt. Gözləmə də. Kim gözləyirsən, gözləmə işte. Bir də, addım dala bir də, addım dala. O zərbə atan kimi addım dala bir də, təkrar hücum. Gör onun zərbələrini, gör, gör, hə. Cabbar şov. Davay, davay, işte, işte, işte. Hə, oradan vur görüm, oradan vur görüm, vura bilsən. Göstərdiyi yerdə. Ora zərbə dəyməlidir, abi, dən. Axırıncı ram. Ha, ora zərbə dəyməlidir bir dənə. Göstərdiyi yerdə. Gözləmə, gözlə. Ha, yo, Cabbar, dəydi, yo, dəydi o. O 30 saniyə. Sürət, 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 sürət. Göstərdiyi yerdən, göstərdiyi yerdən. Hə? Bir də. Bir də, bir də. Təkrar, bir də, təkrar. Hə, bir də. Bir də, bir də, bir də. Bir də, davam elə, davam elə, davam elə. 20 saniyə qaldı. 20 saniyə qaldı. Artır, artır, artır konsepta. Gözləmə, artır. Artır, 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 sürət, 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 sürət. Təkrar, təkrar, bir də, bir də, zərbəni. Bir də, 10 saniyə, 10 saniyə. Qalma zərbəsi. Tamam, baby. Bir də. Baby, baby. Zərbat, zərbat. Qabaq əl aşağıdadır, hə? Vah, vah. Altıncı round qutardı. Cabbar şov isə davam edir, hə? Ha, su gətir, nə Cabbar? Vada, vada, vada. Gəl görüm, gəl. Gəl. Sən gələ bilmədiyim Hazırlaşın. 7 başlayır. Elhamdülillah. Ya Allah. Elhamdülillah. Ya Allah. Bax. 7-ci raund. 7-ci raund. Davay, tempo artırırıq, hə. Elə bir qabağındakı Cabbar yox. Peter Novak. Piotrdur, Peterdir. Çexlər deyəsən Peter deyir. Artır, artır, hə. Artır, artır, artır. Ay sol, artır, artır, artır. İşdə, işdə, davam edə, davam edə. Havalandım, hə? Havalandım, qana saçıyır. Qarabağın Ey! 21-də başladı. Artıq işte, işte, işte. Sən girmə. Məsafədə saxla, məsafədə saxla. Hə, ay sol, bir də. Qarna, qarna, qarna. Cebləri qarna yox, ceb, ceb. Baş, baş qarı. Yavaş, yavaş. Bax, cəb girəcək qarına bu. 10-cu raundu. Bəli, bəli. Davay, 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 davay. Mənim 10-cu raundu bu. Mən özüm də 10-cu raundu, bax. İşte, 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 işte. Onun tempinə düşmə, işte. İkinci dəqiqə. Salmış olmaq. Hə, görsən, tempinə salıb səni. Öz tempinlə. Hə, qarşıla, qarşıla. Aprikot atan kimi baka oyla qarşıla. Hə, işte, işte, üstünə, üstünə, arxalı çevirmə. Əlçin, əlçin ava, yavaq. Mənəmin təncədindən çövrəyəm. Əlvi salma, yox, sən əlvi salma. Hə, qalqdan. Qalma.
Ştiri, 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 artır, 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 artır. Yüngül zərbələr artır, kəs yolunu, kəs də, zərbə, əllər aşağıdadır, burada. Arxasını çevirir, qabağına keç. Davay, davay, bir də, artır, cəl, hə, cəl, bir də. O aslan kimi vurmaq lazımdır. Hə, bir də, aslan kimi bir də. Bu nə idi, hə? Valla, kimdir, valla. Uzun baka boylar, ha. İşte, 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 hə. Hə, bana belə açsa ol, açılan kimi. İşte, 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 gözləmə, işte. Yorulub o, işte, hələr hərəkət eləməyinə baxma, işte. Bu qabağa elmə, boynumun dalına dəyəcək. Hə, açsa ol, bana belə. Aha. İşte, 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 işte. Yorulub, işte. Qalma küncdə çox, Cabbar, qalma küncdə. Axırıncı dəqiqə. Cəld at zərbən, cəld. Addım, hə, o zərb atan kimi addım dala bir də. Üstümə gəlməsin, qoyma üstümə gəlməsin, addım dala bir də. Burda küsür, burda küsür, hə. 30 saniyə. Hə, gedə bilirsin. Sağ ol, sağ ol. İşte, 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 gözləmə, işte. Hə, toyda doyuşsuz, işləyin. 10 saniyə. Sürə, sürə, temp, sürə. Konsovka, temp, sürə. Çatmadı. Vah, vah, vah. Yoxdur, apalı dəyir. Su istəyirsən? Hə, qabda. Hə, gətir, su gətir. Bada, bada. Cabbara su gətir, hə. Hə, bunu su qoymayın, yaşlı adamdır burada. Ürəyiz adı yedib eləyər sonra. Neçə, 7 qutardı. Zərətqə yığırıq, 8-ci raunda. Allahu Ekber, Allahu Ekber. Şu. Hazırlaşın. 10 saniyədən sonra başlayırıq. Onu yaxşı qoyacaq. Hə. Vah, başladı. Vah. Yox, yox, işləyirik. Artır, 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 axırıncı raundlardır. Artır, təzyiq artır, təzyiq artır. Açılma, sən açılma. O açılan kimi vur. Hə, va belə, açılan kimi, bir də. Hərəkətlərini gör, səsini eşitmə, səsini eşitmə. Hərəkətlərini gör, açılan kimi vur. Hə. Oradan sol baka vur. Qabaq əl aşağıdadır. Hə. Qarına göstər. Sağ, sağ sol. Hə. Bitti, davay. 1, 2, 3. Qabaq əl, arxa əl. Qabaq əl başa. Hə. Arxasında sol baka vur. Bir də. Hə. 1, 2, 3. İkinci dəqiqə. 1, 2, 3. Yox. Qarına. Sağ qarına. Sol, sağ sol. İndi yox, indi yox. Ona son deləmək lazımdır. Hə, bax, indi vur. Yox. Qabaq əl başa, arx əl qarına düz. 1, 2, 3. Hə, ayıstı, moment düşən kimi, arx əl düşən kimi vur onu. Arx əl düşən kimi vur. Bitti, hə. Təsbələ, təsbələ, əlimə yox.
İşte, əllərini gör. Əl düşən kimi vur. Düşən kimi vur. Hə, va belə, ay sağ ol. Düşən kimi vur. Vur. Axırıncı dəqiqə. Qalma, ayaqda qalma. Sən dəyiş yerini, qalma. Qalma ayaq. Dəyiş yerini, va belə, dəyiş. Dəyiş ayaqlarda. Vur. Yox, seriya. Bravo. İşte. On beş saniye. Kansofka. Tem. Davat. Kansofka. Süre. Abi, laysa o. Bir de. Bax. Yox, 2 raund qalıb elə. Su. Hə, telefonunu gətir, telefonunu. Hə, bir qərar ver, sən gedirsən. Hə, gətiriyorum, su, gəl, su. Hə, bunu susuz qoymaq olmaz, yaşlı adamdır. Ha, bir yol çıxı. Çox, yaxşıdır, bu o bir sıra. 9 başlayır, sonra 10 başlayır və salam. Hazırlaş. Yox, çöldədir. Vay, hazır ol. Bax, boks. Tempi qaldırırıq, davay, tempi qaldırırıq. Son 2 raund, tempi qaldırırıq. Yorulmamışıq, tempi qaldırırıq. Yox, sürət. Davay, sürəti qaldırırıq, tempi qaldırırıq. Qalma, qabağında qalma elə. Qabağında qalma, ayaqlar yaddan çıxmasın. Təkrar bir də, va belə, qaldır, tempi qaldır, zərbəsiz qalma. Artır zərbələr, artır, o zərbə atan kimi qarşıla. At, yenə yüngül, at, açsa, va belə, bir də. Aha, ha, indi yüngül vur, indi yüngül, bağlıdır, yüngül vur, aslan kimi vur. Bir də. İşte. İkinci dəqiqə. Davay. Bir addım dala bir də. O zərbatan kimi. Bir addım. Açılan kimi. İndi o irqədə 5 atacaq sənin başına. Sürət. Snayper oynayan deşin olacaq. İkinci dəqiqə. İşte, davay. Bir də. Yüngül zərbələr kəsmə. Yüngül zərbələr al. Bir də. Yox, RGD5 axırıncı raunda saxlayıb. Axırıncı raunda saxlayıb RGD5.
Давай, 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 я, хватка. Давай, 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 сюда, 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 сюда. Сюда, давай. Я. Hüseyin ol. İşte sürat, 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 sürat. Aksakal kişidir, biraz yavaş vur. Açılıp da vur. Ha, bir de, va böyle, kafaz vurma. Tamam, ha, aç sol, va böyle, elin üstünden bir de. Otuz saniye, artırırız. Давай, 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 давай. А, темп, темп. 30 saniye kal. Темп, ver bir tane. Темп. Темп. Темп, süre. Adım dala bir de. Süre. Gel üstüne, üstüne, üstüne o çek. 15 saniye, kansofka. Давай, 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 давай. А, темп. Bir daha farklayış. Süre. Tüm zerbeler güzel. Hadi sonra bir de, bir de. Va. Müəllimdə qulaq as. A su verin cəbbara. Bura, qalma da, qalma da. Yetu. Gəl, gəl, var as su. Gəl, olsun da axırıncı rantı deyil. Bu gün mənim su içmək olar. Va, 10-cu raund. Şey, su verir. Gəl, raund. Davay, davay, bura. Su ver, su ver. Biz söküyorum dinkte. Yok, ver içsin. Ya içi. İçmişsin ha? Ya indi ver içsin. Aklıncı kurtum var. Sen bana ne verdin ki otak? Bak mı? Hazır ol. Tamam, gitti. Aklıncı rağım. Buranın cabbarın torpağı töküləcək. Getdi, bax! Hə, davay, sürə! Təzik, təzik. Rəqibi, düşmən deyilik, rəqibi, düz deyil, davay, sürə! İşte, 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 artır tempi, artır, artır. Dın, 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 dın. İndi bu tərəfə keçim, görün buradan nə tərəf görsəndir. Hə, yox, buradan yaxşı görsəndir, davay, işte. Ay sağ ol, abi bile. Get üstte, get, get. Gel, gel, gel. Ha, sıkmışsan kanata, davay. Yavaş vur, yavaş vur. Yavaş vur. Yavaş vur, torpağı töküldü. İşte, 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 işte. Girme, künce girme, ay sağ ol, çık oradan, çık, çık, çık. Çık, evre abi. Sen toprak, ha. İşte, işte, sen işte, işte. İkinci dəqiqə, işte. Bir de, bir de, bir de. Ha, davay, ice sol. Artır, zərbələr artır, artır. Bu round, bütün roundu zərbə ilə keçirmək lazımdır. Zərbə, hə, bir de, addım dala, bir de, bana belə, bir de, bir de, bir de. İşte, işte, artır, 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 artır. Bir saniye de zərbəsiz qalma, artır. İkinci dəqiqə. Yox, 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 qalma zərbəsiz. At, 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 zərbələr at, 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 at. At, at zərbələr, at. Bir də. Hə, bana belə, bir də. Artır, artır, bir də, bir də, bir də. Oldu, oldu. Artır, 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 artır. At, at zərbə, at. Dayanma, at zərbələr bir. Davay, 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 davay. İşte, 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 işte. Ay, soba belə, at, at, at zərbələr var. Hə. O Azərbaycan kimi qarşıla, bir də. Davay, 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 bir də, bir də. Bir də, bir də. Yox, başıma qaldım, ha. Sağ göster, sol aprikot. Ha? Yok aprikot. Biraz da.
Əlbi salma, əlbi salma. Yox, əlbi salma, öyrəşdirmə əlbi. Hə, baba belə, ay, sağ ol. Yavaş vur, torpağı tökün. Ay, sağ ol, baba belə. Davay, davay, Cabbar, axırıncı dəqiqə, hə? Görsən, Cabbarın aprikotlarından yoxdur, da. Davay, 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 davay. 30 saniyə, temp. Temp, davay, görək kim temp eləyir. Hə, bir də, temp. Çatmadı, sıxıb atma, boş at, gəl. Davay, temp, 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 temp. Temp, axırıncı raundun 30 saniyəsi, temp, temp, üstünə, üstünə, üstünə. Konsovka, axırıncı raund, konsovka. Axırıncı raundun konsovkası, temp. Üstünə. Vah. Şu, öpüşün, görüşün, qucaqlaşın. 10 round sparring. Görürsünüz? Qoca kişi də gəlib 10 round sparring edir. 1000 cavana dəyər. 1000 cavana dəyər, hə? Çox sağ ol. Çeyrəğə. Rəhmət olmasa. Halal olsun. Halal olsun bizə də. Üçünüzün də yaxşı təcrübə oldu. Çox sağ ol, var ol. Üçünüzə də uğurlar. Mən çox kömək elədin. Allah razı olsun, Allah sizdən Allah razı olsun. Sizmət mənim sizdən razı olsun. Ortada biraz zarafatlaşdıq, zarafat edin. Bəli, bəli, o zarafat edin. Çünki Seyid Ağanın zərbələri həqiqətən sana cəhd və sərt idi. Burada hər adam onun qabağında dura bilməz. Mən sizə əmin eləyirəm. Adım kimi əmin eləyirəm. Yəni onu mən hiss elədimsə, yəni inanmıram ki, yəni 2023-cü il Azərbaycan üçüncüsü olaraq bu təşəbbürlük olmasın. Yəni tərifdən Allaha sığınıram. Yəni amma çox sərt, cəhd zərbələri var. İnşallah ki, ona uğurlar. Yarış getiriləcək. Hill Boxing Promotion. Sizin həqiqətən əziyyətinizi verməz yerə. İnşallah qalib gələr. Mənim fəxrimdir. Mən bütün kommentlərdə özünə də səmimi qətən həmişə gözəl sözlər yazırım. İstər siz müəllim olaraq, istər özü olaraq. İstər onun... Oxuyuram, oxuyuram sizi. Görüşürüz, bir dənə görüşürüz. Tuturam sizi. Həqiqətən halal olsun. Sağ olun, uşaqları videomuzu like eləyin. Əgər bu yerə kim gəlib çatmışsa da like eləməmək ayıb sayılardı.